Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Report AI istinadən xəbər verir ki, bu barədə Rusiya Tətbiqi Geofizika İnstitutunun Heliogeofizika xidməti məlumat yayıb. Günəş ləkələri qrupunda rentgen diapazonunda HF radio rabitəsinin kəsilməsi ilə müşahidə olunan və 38 dəqiqə davam edən H3-3 partlayışı qeydə alınıb məlumatda deyilir. Hazırda günəş rentgen şüalarının yerin ionosfer qatına təsiri kosmik hava məlumatlarına görə R3 güclü səviyyəsindədir. Belə təsirin ən yüksəyi R5-dir, ekstremal səviyyə. Günəş partlamaları rentgen şüalarının gücündən asılı olaraq 5 sinfə bölünür. A, B, C, M və H, minimum A0. 0 səviyyəsi yerin orbitində hər kvadrat metrə 10 nanovat düşən radiasiya gücünə uyğundur. Növbəti hərfə keçərkən güc 10 dəfə artır. Qeyd edək ki, bu son 5 ildə qeydə alınmış ən böyük partlayışlardan biridir.